Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Günün ilk buraxılışı efirdədir. Prezident İlham Əliyev COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda beynəlxalq forumda çıxış edib. Dövlət başçısı bir sıra mühüm açıqlamalar verib təqdim edəcək az sonra. Anonslardan başlayırıq. Doğma yurdlarına geri qayıtmaq arzusunda olan məcburi köçkünlərin faiz nisbəti gözlədiyimizdən də artıqdır. Prezidentdən Laçına qayıdışla bağlı açıqlama. Gürcüstanda yenidən aksiyalar başladı. Etirazçılar Rustaveli prospektini bağladılar. İşıq pulu borcuna görə qardaşının canına qıydı, məhkəmə bəraət verdi. İndi isə təfərrüatı ilə Laçının azad edilməsi bizim güclü siyasi iradəmizin nəticəsi idi. Laçının böyük hissəsi siyasi yollarla azad edilib. Bu fikirləri Prezident İlham Əliyev AD Universitetində təşkil olunan COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda beynəlxalq forumda çıxışı zamanı bildirib. Dövlət başçısı həmçinin Laçına qayıdışla bağlı da danışıb. Ötən ilin May ayında mən 30 ildən sonra oraya qayıdan Laçın şəhərinin ilk sakinlərinə evlərinin açarlarını təqdim etdim. Hazırda isə növbəti sakinlər oraya qayıdırlar hər ay və doğma yurdlarına geri qayıtmaq arzusunda olan məcburi köçkünlərin faiz nisbəti gözlədiyimizdən də artıqdır. Hətta oranı heç vaxt görməyən gənc nəsil belə orada olmaqdan həzz alır. Bu, Azərbaycan xalqının öz köklərinə həqiqətən nə dərəcədə bağlı olduğunu nümayiş etdirir. Laçın 1992-ci ilin mayında Şuşanın işğalından 10 gün sonra işğal edilmişdir. Bu, 1-ci Qarabağ müharibəsinin ən faciəvi hadisələrindən biri idi. Çünki bunun nəticəsində Ermənistan ilə Azərbaycanın Qarabağ bölgəsi arasında quru əlaqəsi yarandı və bu, Ermənistandan bizim torpaqlara çox böyük həcmdə silahların daşınmasına, çox sayılı hərbi personalın daxil olmasına imkan yaratdır. Laçının azad edilməsi də bizim güclü siyasi iradəmizin göstəricisi idi. Laçının böyük hissəsi siyasi vasitələrlə azad edilib. İkinci Qarabağ müharibəsi zamanı biz Laçın rayonunun cənub hissəsini azad etdik və bunun özü də mühüm hərbi qələbə idi. Lakin rayonun əksər hissəsi, o cümlədən Laçın şəhəri siyasi vasitələrlə azad edilib. Beləliklə, mən işğal edilmiş ərazilərin hərbi siyasi yolla azad olunduğunu deyəndə, Laçın bunun bariz nümunəsidir. Hazırda isə biz siyasi yolla davam edirik. Əminəm ki, biz bütün məqsədlərimizə siyasi vasitələrlə nail ola bilərik və məhz bunu nümayiş etdiririk. Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin növbəti görüşü Qazaxıstanda baş tuta bilər. Dövlət başçısı forumda çıxışı zamanı bir məqamı xüsusi xatırladıb. Burada söhbət hər hansı vasitəçilikdən getmir. Qazaxıstan tərəfi Ermənistan və Azərbaycan xarici işlər nazirlərinin Qazaxıstanda görüşünün təşkili ilə bağlı bizə müraciət edib. Biz buna razılığımızı vermişik və Ermənistan da buna razı olsa, iki ölkənin xarici işlər nazirlərinin növbəti görüşü Qazaxıstanda baş tuta bilər. Burada bir məqama aydınlıq gətirmək istərdim. Söhbət hər hansı vasitəçilikdən getmir. Çünki bugün sərhədimizdə baş verənlər onu nümayiş etdirir ki, bizimlə heç kəsin işi olmadığı, bu vəziyyəti kiminsə siyasi ambisiyaları naminə istifadə edilmədiyi halda biz gec-tez razılığa gələ bilərik. Beləliklə, biz yalnız platformu, məkan barədə danışırıq. Belə bir təklif üçün Qazaxıstan hökumətinə də minnətdarıq.
Hesab edirəm ki, indi biz Ermənistan tərəfinin cavabını gözləməliyik. Amma yenə də müzakirə olunan məsələnin mahiyyətinə qayıdaraq, hesab edirəm ki, biz razılaşmaya ola bilsin heç vaxt olmadığı qədər yaxın. Çünki işğal dövründə biz razılaşmaya heç vaxt bu qədər yaxın olmamışıq. Həmin vaxt biz əsas prinsiplər üzərində razılığa gələ bilmirdik. Məşhur Madrid prinsipləri, biz heç onların üzərində razılığa gələ bilmirdik. Həmin vaxt bizdə sülh müqaviləsinin layihəsi belə yox idi, amma indi bu layihə bizdə var. İndi sülh razılaşmasının necə olmalı olduğuna dair bizim ümumi anlayışımız var. Biz sadəcə təfərrüatlar üzərində çalışmayaq. Lakin əlbəttə ki, hər iki tərəfə vaxt lazımdır, çünki sülh müqaviləsi imzalandığı təqdirdə bu hər iki ölkə üçün tarixi razılaşma olacaqdır. Buna görə də hər bir söz, hər bir nöqtə, hər bir paraqraf vacibdir. Lakin vacib olan odur ki, hər iki tərəfin bunu etmək üçün siyasi iradəsi var. Son günlər müzakirə olunan Ukrayna yardım paketi artıq Amerika Birləşmiş Ştatları Senatında prosessual səs vermədən keçib. Ukraynaya 61 milyard dollar ayrılması üçün sənəd Senatda bu həftə gözlənilən yekun təsdiqdən sonra Joe Bidenə təqdim ediləcək. Aprelin sonuna da isə 1 milyard dollarlıq ilk hərbi yardım paketi Ukraynaya çatdırılacaq. Sözü gedən yardım vəziyyəti kökündən dəyişəcək. Hərbi ekspertlər düşünür ki, ilk növbədə silah bərabərsizliyi aradan qaldırılacaq, yardım daha çox bərpa işlərinə deyil, müdafiəyə xərclənəcək. Amerika Birləşmiş Ştatlarının ayırdığı və ölkə senatının təsdiqlədiyi 60 milyard dollardan çox hərbi yardım paketi Rusiya-Ukrayna müharibəsinin gedişatı ilə bağlı Kiyev administrasiyasında böyük ümidlər yaradıb. Yardımın dərhal çatacağı təqdirdə ciddi çətinliklərlə üzləşən Ukrayna ordusunun yeni həmlələr edəcəyi gözlənilir. Lakin bu yardımın itirilən ərazilərə nəzarətin bərpasına deyil, daha çox müdafiəyə sərf ediləcəyi deyilir. Amerika Birləşmiş Ştatlarının qərarı Ukrayna üçün həyati əhəmiyyət kəsb edir. Bu yardım ilk növbədə silah bərabərsizliyini aradan qaldıracaq. Bizdə ciddi mərmi çatışmazlığı var. Biz əvvəlcə döyüş sursatı və yeni silah növləri, raketlər alacağıq. Onlar bugün bizə hücumların qarşısını almaq üçün vacibdir. Bizim üçün Amerika Birləşmiş Ştatlarının və Avropa İttifaqının köməyi vacibdir. Yeni yardım ordumuzu silahlandırmaq məqsədi daşıyır. Amerika Birləşmiş Ştatları Konqresinin Ukraynaya 60 milyard dollardan çox yardım paketi ayırması qərarı cəbhədə vəziyyəti köklü dəyişəcək. Yeni yardım paketinə HIMARS kompleksləri, 300 kilometrədək məsafəyə atıla bilən taktiki raket sistemləri də daxildir. Bu imkan verəcək ki, Ukrayna itirdiyi torpaqlara nəzarəti bərpa eləsin. Ukrayna silahlı qüvvələri yardım sayəsində əks hücum əməliyyatlarına da başlaya biləcək. Amerika Birləşmiş Ştatlarının Ukraynaya son yardımı strateji müdafiə əməliyyatlarının keçirilməsi üçün həqiqətən çox vacibdir. Bunun sonuncu paket olub olmadığını bilmirik. Məncə, bir yardım paketi ilə bütün ərazilərimizi geri qaytarmağımız çətin olacaq. Ümid edirəm ki, yardım sistemli şəkildə veriləcək və hücumlar qarşısında özümüzü müdafiə etdikdən sonra əks hücum əməliyyatlarına keçməyimiz üçün imkan yaranacaq. Eyni zamanda bütün ərazilərin hərbi yolla geri qaytarılacağı ağlabatan görünmür. Ancaq müəyyən razılaşmalara və ərazilərin sülh yolu ilə qaytarılmasına nail ola bilərik. Qeyd edək ki, son bir neçə gündə Ukraynanın Donetsk, Xarkov, Xerson, Zaporojye vilayətləri ilə yanaşı sərhədyanı Çerniqov, Sumı, o cümlədən Kiyev vilayətinə hava hücumları artıb. Donetsk vilayətinin bir neçə kəndində Ukrayna ordusunun geri çəkildiyi bildirilir. Ukraynalı deputatlar Vardanyanın Nobel sülh mükafatına namizədliyinə etiraz ediblər. Onun Ukrayna hüquq mühafizə orqanlarına təhvil verilməli olduğunu bildiriblər. Cinayətkar sülhə xidmət edə bilməz deyə Ukrayna Ali Radasının deputatları vurğulayıblar.
Ukrayna Ali Radasının 18 deputatı Ruben Vardanyanın Nobel Sülh Mükafatına namizət kimi irəli sürülməsinə etiraz ediblər. Yerli medianın məlumatına görə onlar bununla bağlı yazılı bəyanatda yayıblar. Ukraynalı deputatlar Vardanyanı terroru maliyyələşdirən şəxs kimi tanıdıqlarını bildiriblər. Bəyanatda həmçinin vurgulanır ki, Vardanyan Ukraynanın hüquq mühafizə orqanlarına təhvil verilməlidir. Biz terrorizmi və separatizmi dəstəkləyən, korrupsiya qalmaqallarında iştirak edən, Rusiyanın postsovet ərazilərində təcavüzün sponsoru olan şəxsin sülh mükafatına namizət göstərilməsini qəbul edilməz və absurd hesab edirik. Nobel mükafatı komitəsini Vardanyanın namizədliyini rədd etməyə çağırırıq. Bildiririk ki, cinayətləri sübut olunmuş şəxs sülh işinə xidmət etmək üçün ən yararsız fərddir deyə bəyanatda qeyd olunub. Xatırladaq ki, Ruben Vardanyan 2022-ci ildə Ukraynanın sanksiya siyasına daxil edilib. Rusiya Federasiyası Şurasının sədri Valentina Matvienko spiker Alen Simonyana od püskürüb. Şura sədri onu anti-Rusiya bəyanatları səsləndirməkdə ittiham edib. Rusiya Federasiya Şurasının sədri Valentina Matvienko senatorlara Ermənistan parlamentinin sədri Alen Simonyanın Rusiya əleyhinə bəyanatları ilə bağlı soru hazırlayaraq Ermənistan parlamentinə göndərməyi tapşırıb. Matvienko Simonyanın artıq bütün qırmızı xətləri keçdiyini bildirib. Qeyd edək ki, Simonyan Avropa İttifaqı ölkələrinin parlament sədrlərinin iclasında deyib ki, Ermənistan qətiyyətlə Ukrayna, eləcə də Moldova, Gürcüstan, Kipr və bütün ölkələrin ərazi bütövlüyünü müdafiə edir. Maraqlı məqam odur ki, o bu fikirləri konfransın Rusiyanın Ukraynaya müdaxiləsi və yaxın şərqdəki münaqişə mövzusunda olduğunu nəzərə alaraq səsləndirib. Mən həmkarıma, Ermənistan parlamentinin sədrinə sual vermək istərdim. O kimin adından bu cür fikirlər səsləndirib? Təbii ki, Rusiya ilə çoxəsirlik dostluğu olan erməni xalqının adından deyil. Biz bu cür rusofob çıxışı nəzərdən qaçıra bilmərik. Mən Ermənistan parlamentinə yazılı sorğu göndərərdim ki, görək o kimin adından danışıb və Ermənistan parlamenti bu səslənən fikirləri dəstəkləyirmi? Biz bu cür rusofob, anti-Rusiya çıxışı diqqətsiz qoymayacağıq. Sadəcə həmkarımız üçün ayıbdır. O artıq bütün qırmızı xətləri keçib. Qeyd edək ki, Alen Simonyanın çıxışının mövzusunu Federal Şuranın plenar iclasında qurumun beynəlxalq komitəsinin rəhbəri Qriqori Karasin qaldırıb. O bildirib ki, Simonyanın bəyanatı qeyri-dost tonda edilib. Təxminən bir həftə öncə Gürcüstanda xarici təsirin şəffaflığı haqqında qanuna etiraz məqsədi ilə keçirilən aksiyalarda polisə Molotov kokteyli atan gənc əhv edilib. Prezidentin bu qərarı Gürcü xalqı tərəfindən xoş qarşılansa da buna etiraz edənlər də olub. Gürcüstan prezidenti Salome Zurabişvili ötən ilin martında Tbilisi'də parlament binası qarşısında xarici agentlər haqqında qanun layihəsi əleyhinə keçirilən etiraz aksiyaları zamanı saxlanılan 23 yaşlı Lazari Grigoriadisi əff edib. Bu barədə məlumatı Gürcüstan prezidentinin administrasiyası yayıb. Bu qərar sakinlər tərəfindən xoş qarşılansa da Gürcü Arzusu partiyası əffin əleyhinə olub. Belə adamları bağışlamaq olmaz deyə partiya nümayəndələri bildirib. Qeyd edək ki, Tbilisi şəhər məhkəməsi aprelin 12-sində etirazçıya polis əməkdaşının sağlamlığına zərər vurma və dövlət əmlakını zədələmə ittihamları ilə 9 il həbs cəzası verib. O, 2023-cü ilin 7-9 mart tarixlərində baş verən etirazlar zamanı polisə Molotov kokteyli atmaqda, həmçinin polis maşınına od vurmaqda ittiham edilib. Xatırladaq ki, Lazari Grigoriadis mart hadisələri ilə əlaqədar saxlanıldıqdan sonra həbs edilmiş yeganə etirazçı olub. Bu arada bildirək ki, Gürcüstanda yenidən etiraz aksiyaları başlayıb. Qonşu ölkədə xarici təsirin şəffaflığı haqqında qanun layihəsinin qəbuluna etirazlar haqda jurnalistlər hadisə yerinə məlumat veriblər. Bildirilib ki, etirazçılar Gürcüstan Daxili İşlər Nazirliyinin yolu bağlamamaq barədə çağırışlarına baxmayaraq Rustaveli prospektini bağlayıblar. Və sonda işıq pulu üstündə qardaşını öldürüb. Qətl hadisəsi 2021-ci ildə paytaxtın Nəsimi rayonunda baş verib. Bakı Ağır Cinayətlər Məhkəməsi isə təqsirləndirilən şəxsə bəraət hökmü verib. Martın 19-na keçən gecə Nəsimi rayonu ərazisində yerləşən evlərdən birində iki qardaş arasında yaranan mübahisə qanla bitib. 52 yaşlı Elçin Cəmalov, 53 yaşlı qardaşı Etibar Cəmalovu qətlə yetirib. Hadisə zamanı yaralanan 52 yaşlı Elçin Cəmalov isə kliniki tibbi mərkəzə yerləşdirilib və həyatı xilas edilib.
İstintaqla müəyyən edilib ki, martın 18-də borca görə elektrik enerjisinin kəsilməsi səbəbindən Elçin Cəmalov ikinci mərtəbədə yaşayan qardaşı Etibar Cəmalovun yanına qalxıb, bayram günü qaranlıqda qalmamaları üçün ona aid işıq pulunu ödəməsini istəyib. Qardaşı pulu ödəməkdən imtina etdikdə aralarında mübahisə yaranıb. Heç nə demədən qaldığı evə qayıdan Elçin Cəmalov anası ilə söhbətində baş verənlərin günahını qardaşının arvadı Kəmalə Cəmalova da gördüyünü bildirib. Bunları eşidən Etibar isə qardaşına bıçaqla hücum edib. İş üzrə dindirilmiş Elçin Cəmalov bildirib ki, anası, bacısı və qardaşı Elbrusla birlikdə yaşayıb. Digər qardaşı Etibar həyat yoldaşı ilə hadisədən 3-4 ay əvvəl onlar qalan ünvana köçüb və ikinci mərtəbədə yaşayıb. Qardaşı işıq pulunun özünə düşən hissəsini ödəməkdən boyun qaçırıb. Bayram ərəfəsində pulu ödəmədiklərinə görə işıqları kəsilib. Buna görə axşam Etibarın yanına qalxaraq deyib ki, işıq pulunun yarısını özü, yarısını da o versin. Köməkləşib borclarını ödəsinlər və bayram günü qaranlıqda qalmasınlar. Etibar onu yola verdikdə aralarında mübahisə yaranıb. Acıq edən qardaşı pulu verməyəcəyini söyləyib, yumruqla Elçin Cəmalova zərbələr endirib. O isə heç nə etmədən aşağı mərtəbəyə öz evinə qayıdıb. Anasına qaranlıqda qalmaq istəmədiyini və dostlarının yanına gedəcəyini bildirib. Çölə çıxmağa hazırlaşaraq qapını açanda, gözləmədiyi anda Etibar əlindəki bıçaqla evə soxulub və əvvəl onun başına, sonra da döş qəfəsinə zərbə vurub. Növbəti zərbəni boğazına vurmaq istəyəndə arxaya çəkilib və masanın üzərindəki bıçağı götürüb, onun sinəsinin sağ hissəsinə 2 dəfə xəsarət yetirib. Qardaşı 1-2 addım arxaya doğru gedib, pilləkəndə oturub. Ailə üzvlərindən təcili yardım çağırmalarını xahiş edib. Zərər çəkmiş şəxsin hüquqi varisi Kəmalə Cəmalova ifadəsində göstərib ki, martın 18-də axşam aralarında yaranan mübahisədən sonra Elçin öz otağına gedib və anası ilə danışarkən onu söyməyə başlayıb. Buna görə Etibar qutunun içərisindən açılıb qatlanan bıçağı götürüb qardaşının yanına gedib. 5 dəqiqə sonra yoldaşının qışqırdığını eşidib, birinci mərtəbəyə inib. Həkimlər gələndə həyat yoldaşı artıq keçinib. Məhkəmə iclasında Elçin Cəmalov ittiham üzrə özünü təqsirli bilib. Bildirib ki, özünü qorumaq məqsədi ilə qardaşını bıçaqlayıb. İbtidai istintaq ittihamda Elçin Cəmalovun Etibar Cəmalovu qəsdən öldürməsi qənaətinə gəlsə də, məhkəmə bunu əsaslı saymayıb və qənaətə gəlib ki, təqsirləndirilən şəxs zəruri müdafiə həddində qeyri-ixtiyari, qəsdin xarakterini və təhlükəlilik dərəcəsini aşmamaqla qardaşına bıçaqla zərbələr vurub və nəticədə sonuncu dünyasını dəyişib. Bakı Ağır Cinayətləri Məhkəməsinin hökmü ilə əməlində cinayət tərkibi olmadığına görə Elçin Cəmalova bəraət verilib və barəsində seçilmiş həbs qətimkan tədbiri ləğv edilib. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsinin bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu Sitinetdə, 18-ci Connect TV-də, 2-ci KTV-də, analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb, bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənə dək. Hələlik.